Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bakıda 4 mərtəbəli yaşayış binasında yangın hadisəsi baş verib. Biri az xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyi məlumatı yayıb. Bildirilib ki, Bakı şəhərinin Nəsimi rayonunda 4 mərtəbəli yaşayış binasının sonuncu mərtəbəsində ümumi sayısı 64 kvadrat metr olan mənzildə ev əşyaları 4 kvadrat metr sahədə yanıb. Yanğın zamanı ev sahibi və onun həyat yoldaşı müxtəlif dərəcəli yanıq xəsarətləri ilə yanğın söndürənlər tərəfindən xilas edilərək aidiyyəti üzrə təhvil verilib.